Eve girdim ki gaz açıldı. Nece yani gaz açıldı? Aydın oldu biz. Bilmiyorum. Kurban ol, başka eser falan kurban, hay Allah. Hay Allah senin ne şükürler, hay Allah kurban olur söyle. Ana. Can ana. Anan kurban. Can ana söyle. Kurban olum söyle. Can. Hay Allah senin şükürler olsun, hay Allah. Yıllara kal. İcrazı ver, nefes alsın. Can, Aydın alı bez. Aydın ara gidip. Bilmiyorum. Tural, sen... Allah senden razı olsun Tural. Sen olmasaydın babam getirdi elimden. Niye böyle oldun Sara? Ne oldu sana kurban olum? Atan alı bez. Anam kurban Sara. Yatmıştım. Sonra uyandım. Gördüm ki ilk gelir. Sonra da ki... Can, ulan başıma dönerim. Şahımın söz demeye taketi de yok. Dedim ki sarı gaza sık kalıp. Biraz da gez girseydim. Yok o sözü deme. O sözü deme kurban olum deme. Bes Aydın anıyı. Aydın anı. Bilmiyorum. Ne oldu Bas? Bu niye burada yattı? Ha? Evde yatmaya yer yoktu. Ha? Sen ne gelsin ha burada? Kulhardan tapacaksan Ayvalık. Bilmirəm, bilmirəm. Mən deyil onu fikirləşirəm. Kiməsə gedib ağız açmağa da adam utanır. Bir də ki, mən niyə tapıram, Anası deyilsən, gedin tapın da özünüz. Elə nə deyirsən Ayvalık? Mən kimdən gedim pul istəyim, hə? Deməzlər ki, qızın qardaşı var. Mən niyə pul axtarıram? Gördüm sənin qızların necə qardaş qədri bilən oldu. Hələ qardaş yaxşı qardaşdır, verdi o pulu. Mən olsam bir qəpik də verməzdim. Qoy gəbərsin ölsün. Düz söz danışanda da pis adam oluram. Elə nə deyirsən, ay bala? Ha, bax, mən sənə elə söz demişəm, hə? Uf, ana, bəsdir də. Gedim evə, tərlandan nigaranam. Görüm elə, pulu hardan tapıram. Yaxşı, ay bala. Gecənin xeyri nəsə, səhərin şəri yaxşı. Get qurban ol. Bəsdir də, yığışdır bu atalar sözlərimi. Sizdən söz soruşuram, nə olub, hə? Bu qız niyə burada zanı? Haradasan Aydın? Haradasan? Uşaq ölürdü, ey qızın ölürdü. Sən də öz kefindəsən. Başa düşmürəm, ey. Nə olub ki? Olub ki, Tural olmasaydı. Qızın gedirdi əldən. Qazı indən zəhərlənib ölürdü. Qazı açıq qoyub getmirsən. Bu birinci dəfə deyilsən, belə eləyirsən Aydın. Hər dəfə qazı açıq qoyub gedirsən. Bir gün bu parkda dağsan bu ev eşiyi. Bəsdir də, bəzmişəm sənin əlindən. Bəsdir Aydın, bəsdir, bəsdir. Mən qazı açmamışam, mən qazı açmamışam. Məni şərə salma, başa düşdün. Onu öz açıb, qorxur sənə deməyə. Səni mən tanımıram Aydın. Qarnına görə günlük 100 dəfə qazı açıb bağlayırsan. Sarama bir şey olsaydı ben neyini yerdim? Ölerdim Aydın, ölerdim. Evim yıkılardı. Can kızım, anam kurban. Yakşı sanindi, başıma dönüm. Yakşı yani, bana rahat olma. Nali Bey, siz de ölürsüz ya şişirtmek dönü təri. Maşallah, kızım tırf kimidir. Ölürsən, bəhanə axtarı səni, üstümə düşməkdən ötəri. Sən nə danışırsan? Uşaq ölümdən dönüb, nə boş-boş danışırsan? Həkim çağır, Aydın!
Anana rahat olma, yaxşıyam ben. Həkim lazım deyil. Gördün? Gördün, yaxşıdır. Sən də başlamsan. Həkim. Qızım, qalx ayağa, sənə soyuq olar. Sonra anam başımı xarab eləməsin ki, sən elədin. Qalx, dovşan, qalx. Qalx. Yaxşısan. Bax, eşitsən, dovşanım. Qorxma, yaxşı. Gördün nə vaxt qaza çıxdı, qorxma. Get, bağla, yaxşı? Daha, gedin. Gedin, ha. Gedin, ay qız, get. Get burada. Konsert vermin, kesin içeri. Gedib işləyərsən, göndərərsən, qaytararam cəmaatın pulunu. Yer-yer uşaqlar çağır gəlsinlər, çörəklərini yesinlər. Əlimdəkini qutarım, gedib çağıraram, gəlib yiyərlər. Tural! Tural, bəs də yatdın, dur da! Get tərlanda çağır, gəlin çörəyimizi yiyin! Allah saxlayı, bey balam. Rəhmətli qaynınam deyərdi ki... Allah rəhmət eləsin, ayam. Allah ölənlərə rəhmət eləsin. Deyərdi ki, bir otdan, bir sudan qaçmaq olmur. Nə qədər demişəm ki, qazı açıb qoyma günə. Bağla, sonra evdən çıx, peşmanlıq olar. Kimə deyirsən? Kimə deyirsən ki? Axır vaxtlar lap sayın çıxardı bey ayana. Hər gün içir, içir gəlir. O gün olmasın ki, içməyib gəlməsin vallaha evə. Sonra da adamı borclu çıxardır. Boynuna da qoya bilmirəm ki, aydın, bu qazı sən açıq qoyub getmişsən. Deyir, yox, hardan mən açıq qoyub getmişəm? Mən qaz açmışam. Ay bala, içməkdən görmürsün nə haldadır. Qorxam, ey iş ki, bunun axırına çıxsın. Ayana deyirəm, qurban olum, başıva dönüm, deyirəm, görürsən ki deyirəm, özümü öldürürəm. Hər gün deyirəm ki, aydın, içmə. Kimə deyirsən, elə bir ki, divara deyirsən. O içki zibilə qalmışdı ki, beynini yiyib. Nə hərəkətini bilir, nə davranışını bilir, nə özünü aparmağı bilir. Dünəndən də beyninə düşüb ki, Sara Kursazada getməyəcək, çıxsın otursun evdə. Niyə abi? Nə bilim, mi ayına, kurs yoldaşı oğlan var, o evi ötürəndə görüb. Nə danışırsan? Nə oğlan? Kurs yoldaşıdır da, uşaqdır. Dərsləri gec qutarıb, məni də Allah öldürsün, evdə olmamışam. İndi uşaqdır da qorxub. Bu da neynəsin, yoldaşıdır, ötürüb evə. Onu da görüb deyir ki, yox, Sara çıxsın otursun evdə. Düz deyir də, götürüb atasına zəng eləyirdi. Qorxurdu, mənə zəng eləyirdi, səni çağırıyırdı. Düz eləmək baxır. İndi mən də Saranı damladım, ey damlamağına dedim, amma ki, neyəsən, qonum qonşu var, biz görsələr necə olacaq? Valla dedim Saraya yana, qurban olum dedim, vallah dedim, billah dedim, amma neyəyim, uşaqdır da. Deliş, yeməyə nə var? Sabahın xeyir, oğul. Sabahın xeyir.
Sabah xeyir. Sabah xeyir. Uşağa nə demisən? Gəlin indi deyir mənə. Sarənin işin olmasın ha. Sarı elə qız deyil. Bildin? Dəfsərinə eləmə uşağa. Xavər, səhər-səhər başlama da. Bu zəhərimizi yiyək də. Uşaq mənimdir, mən bilərəm. İstəyirəm icazə verirəm, geçsin oxusun, istəyirəm icazə vermirəm. Bu? Hə, nədir, oxuyub alim olasın. Mən oxumamışam, nə olur? Ha. Lazım deyil. Bizə düşmən lazım deyil ki, düşmən ocaq başındadır. Ay, sən o uşağın başında oyun açmışsan, hə? Ona bir şey olsa neyinəcəydin? İçmişdin, içmişdin. Heç olmasa qaqılıb oturaydın evində, uşağın da salamat olaydı. Başına bir iş gəlsə, neyinəcəydin, hə? Şükür Allaha, yaxşıdır. Maşallah, uşaq da turp kimidir. Hə, mən bilirəm, hə? Hamısını aranı qatamaq budur, bax bu. Hamısını bu eləyir. Nə saydın? Onsuz da mən nə desəm, sən elə başqa yerə yazırsan. Biraz ürəyim bulanır. Yaxşı ki, gəlmişdim. Əsas sən yaxşısın, o mənə bəsdir. Mənə bax, görüşməyimizlə bağlı iş nə demədilər? Az qalsın, nə bildim, Aydın dayı bizi görüb. Yaxşı ki, ağzından artıq əsiz söz çıxarmamışam. Hə, mən dedə bilmişdim ki, səni gördü. Yaxşı ki, tez qaçdın. Amma şükür görmədi, dedim ki, kursdan yoldaşımdır. Turaldı, zəng edib ki, görsün necəyəm. Ha, ver, ver. Ver məndən də təşəkkürümü bildirim. Yaxşı. Ver məndən danışım, tez. Anama verirəm, səndən danışmaq istəyir. Can, ver. Ay, Tural, sənin qadan alım, başına dönüm. Çox sağ ol, qurban olaram sənə, ay, Tural. Dünən Saranın həyatını qutarmışsan, başına dönüm, balamsan. Valla sənə minnətdarımı bildirə bilmədim. Bilmədim necə sənə təşəkkürümü bildirim. Qurban olaram sənə. Allah səndən razı olsun. Can. Ona deməkdi Dilara xala. Kim olsa yenisini eləyərdi. Siz əziyyət çəkməyin. Mən bir gün vaxt edib gələrəm. Qurbandır. Qapımız sənə açıqdır. Bak, ürəyin nə vaxt istəsə gəl. Yaxşı, balamsan. Haçan istədi gəl. Tura. Tura, bəs yatdın. Dur da. Yaxşı, mama, gəlirəm. Dilara xala, mama çağırır məni, getməliyəm. Hə, yaxşı, get, get. Xalan qurban, get, anan çağırır. Sağ ol, haçan gəlsən, qapımız üzvə açıqdır. Baş üstə, baş üstə. Sağ ol. Niyə bağladın? Anası çağırdı, getdi də. Sözün var idi, nəsən? Yox, demişdi ki, güya mənə nəsə deyəcək, ona görə. Hə. Sara, yaxşı sən indi. Anan qurban, hə? Özü necə hiss edirsən, başına dönüm. Qorxuddun ya mənə? Yaxşıyam mən anan, narahat olma. Sən kurs məsələsini danışdın atamdan. Deyik. Nəsə deyə bilirəm ki, heç qoyur ki ağzımı açın, bir kəlmə söz deyim. Heç nə deyə bilmirəm. Danış da. Danışacam da, Sara, danışacam. Qoy yadından çıxsın, ondan sonra hər şey yaxşı olacaq, düzələcək. Mənə bax, süfrə hazırdır. Gəl indi gedik, bir tikə çörək yiyin. Başına dönüm, üzülüb gedirsən ey əlimdən. İstəmirəm, iştahım yoxdur. Ay, anan qurban, necə yəni iştahım yoxdur? İştah dişin altında, yiyəcəksən iştahın olacaq. Az üzülüb gedirsən, ey, dur. Dur, gəl. Yaxşı, anam, mən gəlirəm, sən gəl, gəlirəm. Gəl, ha, Sara. Yaxşı. Gözləyirəm. Deyil. İstəyirsəm elə milyon dəfədir, xeyri yoxdur. Sən buradasan deyə quzu balasına dönüb, yoxsa başıma itin oyununu açır. Bilirsən nədir o?
ürəyi bulanır. Hə, ürəyi bulanır da. Yazığı axşamdan bir vedrə qatıq yedizdirmişsiniz. Kim o qoyda qatıq yiyirsə ürəyi bulanır. Aydın. Hı. Deyəsən bu uşağı sən evdə tək qoyub getmişsin axı. Mən narahatam, Aydın. Qurban olum sənə. Valla narahatam. Bu elə belə şey deyil. Qız orada deyir ki, mama yaxşıyam. Amma heç yaxşı deyir, yaxşı yoxşamır. Az. Qız deyir ki, yaxşıyam. Yaxşıyam deyirsə, deməli yaxşıdır da. Əlçəyətən, niyə mən məsələlərlə oynayırsan, səhər-səhər. Of, Aydın, of, of. Ayma, düz demirəm. Ay, qız, narahat olma. Bir şey olsaydı, özünü bir özə verərdi. Gecədən o qədər qaytarıb ki, daha bugün axşam heç nə qalmasın. Narahat olma. Ay, ana, qurban olum. Narahat olmaya bilmirəm. Fikrim qalıb uşağın yanında. Qız gedir deyə əlimdən. Ay, qız, sən nə qədər danışırsan boş-boş. Ayna, sən buna fikir vermə. Onun usta çatmış işte. Sabahınız xeyir. Sabahın xeyir, qızım. Sabahın xeyir, doğuşanım. Keçirmiş. Anam qurban Sara, qurban sənə. Çay süzüyüm sənə. Başına dönüm. Yumurtamız da var. Qeşən kənd yumurtasıdır. Qayğana qarayım sənin üçün. Pendirlə yiyərsən. Pendir də var, hə? Nə istəyirsən? Yox, ana, narahat olma. Ac deyiləm mən. Yax, pendir yerim. Qızım, sən indi yaxşı yeməlisən ki, qüvvətli olasan, yoxsa taqətdən düşərsən. Nəsə, iştahım yoxdur. Biraz yiyim, dərs eləyəcəm onsuz da. Anam qurban, bəlkə bugün dərs eləməyəsən. Xəstəsin, özü yaxşı hiss eləmirsən. Sabah eləyərsən. Ana, sən mənə görə narahat olma. Mən yaxşıyam. Az, qızın üstünə getmə də, deyir yaxşıyam. Yaxşı sənə, doğuşana. Elə? Atasının tavşanıdır bu. Abala ne oldu? Bu, ana bu pendir o yiyirdi. Ha. Ben de yiyirim bak bu ayaktan pendirden. Yok pendirden değil. Ah Aydın, Aydın. Sara. Yaxşısan kızım. Yaxşıyam ana, çıxan bilir. Nəsə lazımdı qurban olma, istəyirsən mən də gəlirəm. Yox ana, lazım deyil, sən keçməndə gəlirəm. Yaxşı. Ay, narahatam, ey narahatam. Vallahi narahatam, burada nəsə var. Axşamdan bəri eləmədiyimiz şey qalmadı. Uf! Aydın qurban olum, bəlkə həkim çağıraq. Az nə həkim salmısan, ey? Hər xırda şeydən ötürü həkimə gedərlər. Az zəhərlənib də düzələr. İndi mənim pulum var həkimə verməyə. Nə oldu bizə gəlib çatanda pulun olmur? Amma o zəhər marı içməyə pul tapırsan. Az, kəs səsini. Yaxşı eləyirəm, başa düşdün? Pulu mənim də özüm bilərəm. Elə eləmə, atamın görə qalxıram ayağa, təpiyin altına salaram səni. Səhər-səhər evə qanqaraçılıq salma yinə. Güyə bilmirsən, zəhərlənmək necə olur? Heç zəhərlənməmsən ki. Səhər görsə ki, halı pisdir, özümüz aparıq həkimə. Burada nə var ki? Uşağımızdan bezməmişik ki. Eşitdin az. Qandın anam nə deyir? Adamı qanına döndərir. Sabahın xeyir olsun. Sabahın xeyir. Mən də sənə gedəcəm. Sən lambarda nə işin var, otur evdə. Lambarda gedirəm, yolda ötürərsən mən işə. Yaxşı. Ay bala, sən gələ dönün. Nə dedilər? Hə, danışdım. Dedim, arada siz görüşək, pulumuzu qaytarıram. Yerlərini dedilər, indi gedə verəcək, narahat olma. Şükür Allah. Hə, qardaş, gəldin, çıxaq. Hə, gedək. Mən də hazıram. Acı gedirsən, yemək yə gedərsiz də. Ay, gəlin. Yemək vaxtı deyil, gedə bir şaşırdaq. Sonra gəlib rahat yəlik, yaxşı? Əşi, sonra yiyər. Deməli, şəxsiyyət burda, əmanət burda. Narahat olmuşsan, yaxşı. Yaxşı, ayını görüşək. Sağ ol. Sağ ol. Sağ ol, ay, bala, sağ ol. Ay, qız.
Sen de öz gözünü turşuduk durma. Gelen teki kızım olsun. Özüme çaysız otur. Sonra yığıştırarsın buraları. Harandaşın tökün başıma Allah. Harandaşın tökün başıma hanım em balam, hanım em Allah. İşe düşmüş ye. Bezdim et Erlan arkası düşmüydü, uşağı da elə bil. Hamısı senin günahındır. Sen ölüm kalsaydın otağında uşaq durup kaçmazdı. Güye bilmirəm, səhərə qədər nənənin otağında telefonla danışırsa. Güye bunları bilmirəm mən. Hamısı senin günahındır. Ne eləməliydim? Mələk yatmış da mənim otağımda. Saçın tonunu aşağı sal. Yox atı, elə deyir ki, mələk yatmış da mənim otağımda da. Mən də gördüm nənə yoxdur, getdim onun yerində yatdım. Elə bil mən öz yerimdə yatsaydım, tərlan qaçmayacaqdı. Hamısı mələyin, mələyin üzündəndir. İfritə, küçük. Natiq, zəng elə polisə. Uşağın başına bir iş gəlməmiş, zəng elə. Bəlkə mələklə gəzməyə gediblər. Dəqiqə başı polisə zəng vurmayın da. Düz deyir. Gözləyək. Bəlkə gəldilər. Mən buradayım. Səni istəyirəm. Ana, nə olar? Yalvarırım. Ana, tək qoyma məni. Səni istəyirəm. Bax, buradayım. Gözlərini aç, nə olar? Ana, yalvarırım. Mənəyim buradadır. Yalvarırım, gözlərimi aç. Ana, niyə gözlərini açmır? Ana, nə olur? Gözlərimi aç. Sevil için de yas vermediler de.
Üzümüzden yıraq. Yası da uruvatsız oldu. Sen ol, əla deyin. Dedin. Ay, ama valla düz deyirsən. Ama belə baxanda neyinə sinirlərə yazıqlar. Natiqi görmədi, Nərgiz az qala öldürürdü. Gəlib gedəni də qapıdan qaytarırlar. Deyin, indi də oturublar belə. Nərgizə yazığım gəlir. Deyəsən sən danışmağa sözün yoxdur. Deməmişəm Nərgizin adını bu evdə çəkməyin. Sən işin gücün yoxdur. Nərgizə yazığı gələn çıxır. Ana, aç gözlər be. Aç. Nə olur ana. Aç gözlər be ana. Nə olur. Ana niye gözlerini açmır? Gözünü açacağım. Bibi oyan. Ana kurban olun oyan. Ana. Ben seni isteyeyim ne olur oyan. Melek gel gider. Yine gelende gözünü açacak. Açacak. He açacak. Başda duruyor. Mantısı var. Mən gedim kıza baxım. Heç nə də yeməyib. Hə, dur ged bax. Bayağıdan səs soraq yoxdur onunla. Gör necədir. Sara! Nə olub kızım? Nə olub ona qurban? Ürəyim bulanır. Nəsin? Allah. Gör sən kızın vəziyyətini. Bir həkim çağırmadını. Dəhşətsiz, nə var mən burada həkim çağırım? Zəhərlənib də qaz girib, qazı çıxandan sonra axşama kimi düzələr. Aydın, qurban olum Aydın, həkim çağır, sən Allah həkim çağır, nə olar? Ay, narahat olma, keç biraz bankadan zaddan qoyaq bir yerinə, düzələr, keç, keç, keç. Aydın, sən Allah aparaq, uzaraq.
Söz? Yaxşı oldu dedim da, su içəndən sonra yaxşı olacaq. Bəs aydın, bəsdi sən Allah, bəsdi. Evimizə nə vaxt gedəcək? Evimizi istəyirəm. Sənin üçün darıxmışam. Görək həkimlər nə deyir. Biraz yaxşı olun. Gedəcək, darıxma. Tez gedək. Sənin üçün çox darıxmışdır. Sənin da gələcək artadır. Evdə hər şey yaxşıdır. Evdə hər şey yaxşıdır, narahat olma. Lap yaxşı. Uşaqlar, siz bura necə girmişsiniz? Sizə kim icazə verib? Bağışlayın, onlar bilmirdi bura girmək olmaz. Siz narahat olmayın, Nərgiz xanım. Uşaqlar, kimdən bura gəlmişsiniz? Tək gəliblər. Sən gəlib evə demək lazımdır. Narahat olmayın, ananız buradadır, indi ona deyərəm. Anam buradadır. Bəli, sizi bura gətirəndən ananız gözləyir. Gəlin uşaqlar, gəlin çıxaq. Mən anamı istəyirəm. Mənə qızım, gedin sonra yenə gələrsən, yaxşı. Gedin mən babam. Gəl Mələ, gəl qızım, gəl. Tərnam, əlindən tut. Nənənin yanından çəkinməyin.